Rusiyanın paytaxtı Moskvada yerləşən Qırmızı Meydan mayın 9-da baş tutacaq qələbə paradına hazırlıqla əlaqədar ziyarətçilər üçün bağlanıb. Bu barədə Federal Təhlükəsizlik Xidmətinin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Denis Simonov bildirib. Qeyd edək ki, Telegram kanallarında polisin meydanı boşaltması megafonlarla Qırmızı Meydan bağlıdır, hamı çıxışa getsin deyə səslənmələri haqda məlumat paylaşılmışdı.